Biz de bir de görəcəyik ki, 100 min Azərbaycanlı Ermənistandadır. Paşinyanın hərəkətləri və onun hakimiyyəti sayəsində biz Qarabağı viran qoyduq və gümüş nimçədə Azərbaycana təqdim etdik. Görək bunları kim deyir? Bu sözləri Ermənistanın sabiq xarici işlər naziri Vardan Oskanyan video müraciətində bildirib. Müstəqillik əldə etdikdən sonra Ermənistanda 4 lider olub, 3 prezident, konstitusiya dəyişiklikdən sonra isə baş nazir 3 prezidentin dövründə Qarabağda yeni prezidentlər seçilib. Amma bu 3 prezidentdən heç biri Qarabağdakı and içmə mərasimində rəqs etməyib. Bu 3 prezidentdən heç biri Xankəndi meydanında deməyib, Qarabağ Ermənistanındır və salam. Paşinyan bunu etdi, nə olsun etdi, dedi. Paşinyan deyib ki, Qarabağ Ermənistanındır. Paşinyan bunu etdi. 44 günlük müharibədən cəmi bir neçə gün əvvəl o Mate Nadaran zalında Ermənistan üçün 20-50 illik baxışını təqdim etdi. Paşinyanın və hökuməti sadəcə yuxudadır. Paşinyan və hökuməti sadəcə yuxudadır və bu gündə vəziyyət eynidir. Bütün bunların nəticəsi oldu ki, biz Qarabağı virana qoyub nimçədə Azərbaycana təhvil verdik. Bugün isə artıq nimçədə Ermənistandır. Lakin onlar bunu kimə verəcəklərini hələ bilmirlər. Ermənilər artıq düşünür ki, Ermənistanı qoyublar nimçənin içinə. Təbii ki, düşünürlər ki, onu bizə təqdim edəcəklər. Onun fikrincə dünyanın kəsişməsi belədir. Ermənistanı gümüş nimçəyə qoyublar və bilmirlər kimə versinlər. Çox güman ki, heç bir Qarabağ sakini o Qarabağın keçmiş sakinlərini nəzərdə tutur. Öz evinə qayıda bilməyəcək və hansısa anda biz görəcəyik ki, Azərbaycana qayıtmışıq və 100 mindən çox Azərbaycanlını qəbul etmişik. Təəccüblənməyin, bu mümkündür. Ən inanılmaz hadisə baş versə də təəccüblənməyin. Çünki bu insanlar nə etdiklərini bilmirlər. Təbii ki, özləri üçün deyirlər, bizim üçün demirlər. Və bilmirdi ki, ya, deyəndə ki, ya, Qarabağ Ermənistandır, nəticəsi bu olacaq. Vardanyan onu da bildirib ki, Paşinyan və onun komandası Azərbaycanlıların Ermənistana qayıtmasına razılıq verib. Təbii ki, İravan Azərbaycanımdır. Ermənistan Azərbaycanımdır. Məndən bu qədər Sara Səfra Bahadurdan.